Təşəkkür edirəm xanım sədr. Hörmətli xanım sədr, hörmətli vilayət müəllim, hörmətli deputatlar və hörmətli media nümayəndələri. Müzakirələrdə çıxış edən deputat həmkarlarım kimi bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın təqdim etdiyi çox geniş və məzmunlu məruzəni mən də müsbət qiymətləndirirəm və lehinə səs verəcəm. Əlavə olaraq mənə verilən fürsətdən istifadə edərək bələdiyyələrin daha effektiv fəaliyyətinə dəstək ola biləcək bir neçə mühüm məsələyə toxunmaq, onların aradan qaldırılmasına kömək göstərilməsinin vacibliyini adiyyatı dövlət qurumlarının diqqətinə çatdırmaq istəyirəm. Keçən dövr ərzində görülən işlərə və həyata keçirilən ardıcıl islahatlara, əldə edilən nailiyyətlərə baxmayaraq yerli özünü idarə etmə orqanların təkmilləşdirilməsinə hələ də ciddi ehtiyac olduğu faktını qeyd etmək lazımdır. Bu ehtiyac gələcək fəaliyyətin konturlarını müəyyənləşdirməyi tələb edir. Heç kimə sirr deyil ki, bu sahədə hələ də bir sıra ciddi nöqsanlar mövcuddur. Bu nöqsanları yaradan müxtəlif səbəblər var. Bunlar bəzən bələdiyyə sistemində idarə etmədə rəhbər şəxslərin səriştəsizliyi ilə, bir çox hallarda isə bələdiyyələrin səmərəli fəaliyyətinə mane olan maliyyə resurslarının çatışmazlığı ilə müəyyən bağlıdır. Bugün Azərbaycanda 1606 bələdiyyə mövcuddur. Bu qədər bələdiyyənin olması ölkəmiz üçün kifayət qədər çoxdur. Hesab edirəm ki, daha səmərəli fəaliyyət üçün mövcud bələdiyyələrin sayı azaldılmalı, kiçik və maliyyə resursları məhdud bələdiyyələr birləşdirilməli, onların səlahiyyətləri də, məsuliyyətləri də artırılmalıdır. Bugün hələ də mülkiyyəti təsdiqlənməyən bələdiyyələr var ki, onlar sakinlərin, ərazisində sahibkarlıqla məşğul olmaq istəyən şəxslərin torpaq sahəsi ilə bağlı müraciətlərini müsbət həll edə bilmirlər. Hətta bir sıra hallarda bələdiyyələr öz büdcəsinə əlavə maliyyə vəsaitlərinin daxil olmasına xidmət edə biləcək layihələrin həyata keçirilməsinə də bu səbəbdən nail ola bilmirlər. Günümüzdə bələdiyyələrin mülkiyyət sənədləri və xəritələri ilə bağlı problemin həlli istiqamətində işlərin daha da sürətləndirilməsi qeyri-qanuni tikintilərin qarşısının alınmasına imkan yaradacaqdır. Çünki bugün qeyri-qanuni tikintilərə görə sənədsiz evlərin sayı çox böyük rəqəmlərlə ifadə edilir. Bələdiyyələr qanuna uyğun olaraq sənədsiz evlərdən bələdiyyə vergilərini tələb edə bilmir. Beləliklə, bələdiyyələrin maliyyə resurslarının ən mühüm hissələrindən birini təşkil edən vergilərin yığıla bilməməsinə görə bələdiyyələr sakinlərin problemlərini həll etmək istiqamətində ciddi fəaliyyət göstərə bilmirlər. Bu isə o deməkdir ki, problemin kökü ciddidir. Bu məsələnin həlli sürətlənməli və ən qısa müddətdə müsbət həllini tapmalıdır. Çünki demokratik cəmiyyətlərin dayaq nöqtələrindən biri olan yerli özünü idarə etmənin səmərəli fəaliyyətini təmin etmək sakinlərin rifah səviyyəsinin yüksəlməsinə xidmət edir. Bələdiyyə mülkiyyətinə əmlakın verilməsi haqqında Azərbaycan Respublikasının qanununda və digər normativ hüquqi aktlarda müəyyən edilmiş qaydaya əsasən dövlət mülkiyyətində olan və bələdiyyələrin səlahiyyətlərinin həyata keçirilməsi üçün zəruri mənzil, kommunal, sosial və mədəniyyət obyektləri, əhalinin ümumi istifadəsində olan obyektlər və digər dövlət əmlakı onların mülkiyyətinə verilir. İlk növbədə isə bələdiyyələrin mülkiyyətinə onların fəaliyyətini təmin etmək üçün lazım olan inzibati binalar, otaqlar və avadanlıqlar verilməlidir. Lakin çox təəssüflər olsun ki, bələdiyyələrin inzibati binalarının sənədləşdirilməsi prosesində hələ də problemlər var. Mövcud vəziyyətdə bələdiyyələrin mülkiyyət sənədləri və xəritələrin məsələləri həll edilənə qədər bələdiyyənin ərazisi olan qanunsuz zəbt edilən torpaqlardan və həmin torpaqlarda tikilən əmlakdan vergi almaq üçün vətəndaşlarla müvəqqəti müqavilə bağlanmasına icazə verilməsinə nail olmaqla müvafiq qanunlara müvəqqəti əlavələr edilməsi ilə bələdiyyələrin maliyyə durumunu xeyli yaxşılaşdırmaq olar. Sonuncu təklifim isə sənədsiz evlərlə əlaqədardır. Bugün digər rayonlarda olduğu kimi təmsil etdiyim seçki dairəsində daxil olan Qaradağ, Binəqədi və Yasamal rayonlarında da minlərlə fərdi ev sənədsizdir. Sənədsiz evlər probleminin həllinin tezləşdirilməsi üçün müvafiq qeydiyyat aparılıb. 10 minlərlə şəxsin yaşadığı sənədsiz fərdi evlərin mövcudluğu sosial problem olaraq həllini gözləyir. Bu məsələdə də müvafiq addımların atılması məqsədə uyğun olardı və ölkədə 100 minlərlə insanın səbirsizliklə həllini gözlədiyi problemə son qoyulardı. Diqqətinizə görə təşəkkür edirəm.